Axşamınız xeyir. Bax bu karobkalar görürsüz. Hazır dikdən yığılmış karobkadır. Ceylan neçədir bu? Metr at bir dənə qardaşım. Metrə gətir at. Hazır dikdən yığılmış motorlarımızın karobkasıdır. İşçilərim hərəsi gündə bir dənə, iki dənə aparır. Bizim ehtiyacımız yoxdur. Kim istəyirsə belə karobkalardan var. Manatdan 100 dənə, 200 dənə nə qədər istəyirsə. 30-un 30-un 42-yə. 30-un 42-yə, 30-un 43-ədir. Belə karobkalardır bax. Motorun karobkaları. Gözlər 28. dərinliyə 28-dir. Belə bir şeylər var. Yəni bizdə çox da ehtiyacımız yoxdur. Kim istəyirsə bu motorların karobkalarıdır. Motora istifadə edirik, karobkalar qalıb. Manatdan kimsə istəyirsə bir yerdən, hara sizə göndərək gəlsin. Boş karobkalar. Qəşəng super karobkalardır. İçərisi dolu da, yəni motor demirəm. Motor 480 manat. Motor qarışıq 500 manatdır. Motorsuz boş karobkalar 1 manatdan kim istəyirsə ünvan bütün bölgələrə bir 50 dənə, 100 dənə, 200 dənə göndərək gəlsin. Kimə lazımsa ehtiyacsa göndərək. Qəşəng karobkadır. Neçəyə? 38 dərinliyidir, 30 enlidir, 42 də uzun. 38 dərinliyi, 43 enliyi, 28 dərinliyi. Son. Kim istəyirsə göndərək. Bax, hazır boş qutular bax. Kimə ehtiyacsa, nə bilim, indi baxın da görün nə yığa bilərsiniz üstünə. Yox. Zeynal, bəlkə bunu velosiped qarşısı sataq. Nə? Velosiped qarşısı.